Hər kəsə salam, Trigin Tasaptım kanalına baxırsınız. Ekranda hərim sənin tötəşi, biz isə Spider-Man 2 oynayırıq. Dili rus dilinə çevirdim, çünki rəylərdə gördüm ki, deyirsiniz, əsas mənim rahatlığımdır. Çox sağ olun, minnətdaram, ona görə rus dilinə çevirdim. Rus dilinə şura 6 çevirə bilirəm, ingilis dilinə biraz əziyyət lazımdır. Başım, bizim Peter deyir, nə olub, nə baş ver? Hə, nə olub burada? Ha, deməli, şəhərin şəbəkəsi çöküb. Ona görə Danke bizə kömək edir. Deyir ki, filan nöqtələrdə mən işarə eləmişəm, get kömək elə camata. Aha. Bütün şəhər quma qal... Nə oldu burada? Nə var burada? Hə, salam mələk. Aha, bölmədən zəng gəlibdi, amma şəbəkə gedib yolu təmizləmək lazımdır. Okey, təmizləyək. Nəsə yeni bir şeydir bu. Davay, sür. Sür, amıq, sür. Hə, Parker, kömək eləyə bilərsiniz mənə proqramı düzətməyə? Aha, filan yerdə deyir, ged ora kırşaya. Ona görə şəbəkəmizi quracaq. Ciddi işdir. Nə qədər mazaraşmısan? 7-ci sinifdən... Amma 7-ci sinifdən deyir arzulayırdım, amma son 1-2 dəqiqədə hazırlaşırdım. Deməli, öz şəbəkəmizi qururuq burada. Ganke demiş. Aha. Aha. Ha, drone işə salmalıyıq, yaxşı. Deyəm, nə qarım? 3D printerin hazır var ya. Aha, bir şey lazım, düzeltmek lazımdır. Çertörü göndereyim. Geldi. Demeli bizim kolumuzda 3D printer var. Örümcek torundan. Ganke, мы не шпионим за людьми. Не, все добровольно. Жители шлют сообщения в приложение, а оно перенаправляет их через дроны. Они называются okay. Трансляторы для okay. Горожан. Окей. Okay. У меня теперь новый друг? Да. В 7-м классе я был такой миляга. Ну и? Как поднять эту штуку в воздух? Ага, вон это хавая галдырмалыйы. Забитый почти под завязку. Так что держитесь отмеченной траектории. Aha, tezliklər deyir dolubdur, ona görə bu deşiklərin içindən keçməlisən ki, siqnal dəqiq olsun. Hə, işə sal. Aha, nifrət edirəm belə şeylərə. Aa, vay, vay, çox sürətli oldu. Şo? Mini game əlavə ediblər təzə. Aha, lokal şəbəkə çəkdik insanlara kömək eləmək üçün. Xatırlayırsınız da, Miles'da bizdə balaca proqram var idi. Adamlar yazırdılar ki, mənim ehtiyacım var köməyə. Bizi gev kömək eləyirdik. Bax, belə şəbəkə göndərirlər, şəbəkə çöküb deyə. Belə göndərirlər dronla. O da gedir bizim proqrama. Aha, gedək. Mənə elə gəlir, yoxsa UI elə bil... Amma yox, bunun öz effektidir. Bunun öz effektidir. Elə bildim ki, aha. Bacarıqlar, hoppa. Aha, səviyyəni qaldırdın, əla. Daha ikinci səviyyəyəm. Deyək ki, vabşim, bu nədir? Dayan, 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 dayan. A. Temaya bax... Yo, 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 istəmirəm də bu. Ha, yaxşı, bunu almalıyım, deyir. Aha. A. Sö, fikir verin. Deməli, bu skill ağacı, bacarıq ağacı hər ikisinin aiddir. Bu qarıya aiddir, bu da ki, qırmızıya. Aaa, temaya baxın. Səslər qəşəkdir. Cır, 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 cır. Aha, bu varımızdır. LX havaya qaldırmaq üçün. LX, yaxşı. Miles və ortaq. Maraqlı şeylər var ortaqlardan, deyimizsə. Bunu mən niyə, bunu almaq istəyirəm əslində, mən niyə... Məcbur elədi o birisini almağa bilmirəm. Aha, bu bacarıqlardır. Bacarıqları deməli, okey, bunu açmışıq. Miles-də nə var? Hə, yumruq, amıq yumruğu. Aha, okey, bu da budur. Tapşırıqlar. Burada da bizim... Aha, fisyon, nələr eləyə bilirik deyə, yaxşı öyrənərik. Dən, xəritəyə baxmaq istəyirəm. Xəritə böyükdür. Xəritə böyükdür. Xəritə...
bilmirəm, əvvəlki oyunlarla müqayisədə nə boydadır, amma deyəsən açılmayan yerlər var hələ ki. Ya ora getməməliyəm. Burada var. Yəqin ki, bura hələ ki açılmayıb. Fikir verin, çünki yazıb nəsə var. A, yox, bu bura aiddir. Yaxşı, okey, baxaq hələ ki, baxaq. Nəyə getməliyəm? Aha. Hop, uçmaq var. Qəşək. Podgoni poblizhe. Davay. Nu zhe. Aha. Oğruların peçin odun qoymağa gəlmişik. Времени у нас навалом. Пока копы тут разгребают песок, мы всё быстренько обчистим. Ayda, bu soxa-soxda oğurluq eləmək vaxtıdır sən canın. Camat can dərdində. Davay havaya. 1 2 3 4 Hop, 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 hop. Hop. Digit. Digit. Надо подать петицию. Заменим всех мелковый клон на что-нибудь получше. Нейсе, бізде Питер həmişə xoşdur belə maraqlı rəylər bildirməyə. Ona görə çox rəyləri tərcümə eləmirəm. Maraqlı olanda arada. Bilirsiniz də, Peter'ın odur ki, Peter'ın teması odur ki, mən xeyr... O, niyə ətrafına kuru qururdu? Bak tapdıq uşaqlar. Deməli, Peter'ın teması odur ki, yəni bu hörümçək adamın... Dost yana qonşu. Yəni, deyirdi ki, mən Spider-Man, dost yana qonşunuzam. Nəsə, bəbə belə tərzə bir şey. Ещё приехали. Угу, yenə gəliblər. Teplý priyom. Aha. Qəşək qarşılayıq onları hörümçək stilində. Aha, qəşək. Deməli mən bütün bu belə deyək də, nə deyirlər ala buna, qanun pozuntularının qarşısını alaraq özümə detallı yığıram. O detalı da basıram bura. Bu nədir? Okay. Bu padbros. Padbros nədir? Ah, havaya qaldırmaq. Okey, istehsal eləyək bunu. Su artıq bundan da varımızdır. Aha, yaxşı. Belə bir şey var. Bu bizim tor atandı. Bu belədir. Bu nədir? Lasso. Hə, bu lap zor söhbətdir. Bu nədir? Bu nədir? Hə, hələ ki... Bu nədir? Allah, kəpənəkdir. Nədir bu? Okey. Okey, okey. Qoy görək nə olur. Kim gəlir indi? Hoppa, maşınlara bax. Oh, siz əməndən bizə mani olsan. O, mənim bacarıqlarımdan biridir, deyir. R1, 3 bıcaq. Yo, zor söhbət demiş, deyim sən. Aha. Okey, bu belə. Stres иногда маскируется под гнев. Ты пока ищи, кому еще помочь. Теперь как будто ты злишься. Ага. Просто сосредоточен на деле. Чемнан Даншир. Слушай, мы давно знакомы. Ты хоть раз видел меня сердитым? Ты подумать. Вопрос риторический. Видел. Помнишь, мы пошли к тебе играть на столку, и ты все время продувал. Я тогда... Ага, ага. Вселенную. Deməli, Miles buna yazır ki, bəs səncə o məni bağışlayar, əsəbi, o, bu da deyir ki, yox da əsəbidir. O birisi də deyir ki, bəs sən indi əsəbisən də. Deyir, yox, sən heç mənə havaqsa əsəbi görmüsən. Belə deyir, qoy yadıma salım, görüm. Deyir, yox, ritorik sualdır. Deyir, hə, yadıma düşdü bir dəfən masaüstü oyun oynayanda sən həmişə uzurdun onda, deyir. Deyir, onda sənə əsəbi deyildim, bütün kainat əsəbidir. Vəbşim belə. Arada tərcümə eləyəcəm, arada yox. Özünüz indi yəqin ki, oxuyarsınız, bilərsiniz də nədir. Rusca məncə böyük bir problem deyil. Çoxunuz başa düşürsünüz. Aha, bunu sola çəkirdim elə. Aha. Kompilirəm novaya prilojeniyə. Aha. Raz takoyə dəlo, zaadno dovedəm yəvə duma. Nam ne nujny primoçki, liş bi vidit zayavki qrajdan. A ya o çom? Aha. Paka stavitsa patch, nada bi rozshirit set. Kak tam dela u Miles'a? Miles'ın işinə tərdə zor. A, Miles'a keçə bilirəm. Qəşək. Qəşək. Miles'ın işləri nə tərdə? Miles,
что нужно? Мәшһүр дәйсән олып. Яхындагы бинаның башына чык. Ала, бу навай үстүн тоз басып. А, демәле R2 və X. О, нә зур сөпәттә. Кәшәй. А, демәле Майлзын havada uçmağı daha zordur. Fikir verin, daha belə cooldur. Оп! Оп! Деməli, ilk dəfədir ki, rus dilində səsləndirmə ilə oynayıram bu oyunu. Ona görə alışmamışam heç birinin səsinə. Оп! Deməli, mən birinci Spider-Man-ı remaster olan versiyası yox, o birisini oynamışam. Yəni köhnəni də belə deyək. Sonradan orada Peter-ı dəyişiblər xarici görünüşünü. Miles'ı da elə oynamışam da, adisi nədirsə onu oynamışam, nə varsa onu oynamışam. Amma hər ikisini ingilis dilində oynamışam və tətildə oynamışam. Ona görə kanalda yoxdur təbii ki. Azından dedim bu çıxıb, da doğrusu Mag dedi bu çıxıb. Niyə də yox, niyə də çəkməyəsən. Aha, bunu xodlamaq lazımdır burada. Bu damıq. A, burada nəsə var. Şo, bunun altındadır onda. Bəs bunu, bunu belə eləyir. Burası nə vaxtın su töküləndə qum əriyir bilmirəm. Çünki bizdə qumun içində su tökəndə olur palçıq. Bu qanke deyir ki, şeydir, bu şəbəkədən birinə işə salmaq lazımdır. D-R-U-G. D-R-U-G, druq, ya druq, t-druq. Почти, но важно другое. Тут используются пространственно и темпорально коррелированные сигналы. Бы тәрҗемә илә белмәдем сүзләр. Ганке, ты гений. О, Ганк, сен дахисан. Бирәм, нәсә яхшы бер шәй элибди. Дрон зәлдертте, нә амык. Держись её, и сигнал будет сильнее. О, бу чатын олачак бераз. А! Çətindir idarə eləmək. Belə əslində çətin deyil öyrəşsən. Çünki sağa sola gedir. Və joystick-lə dəqiqlik tutdurmaq olmur. Aha, lokal şəbəkə qoşuldu. Getdik. A, bunda da qanad var. Qəşəy, bunun qanadları daha maraqlıdır. Deməli aşağı, yuxarı, da uçmağa hələ inversiya ilədir. Of. Uçmaq inversiya ilədir, gözləyin. Парни видели паука у стрелкового клуба. Палим, пока не явился. Первым чай gördüler, qaqaşlar. Привет. Qaçaq burdan. Salam, kömək edeyim sizə. Aha, sənin nə gadgetlərin var? Ключи потеряли. Рядом есть мастер по замкам. А, deməli, da gözlüyün görüm. İdarəni unutmuşam əvvəlki idarədən. Bir zərbələ. Və mənə hələ də öyrədir də oyunu. Hop, belə. Uğradığınca deyir adamlara kömək eləyərdiniz də. Okey. A. Başa düşdüm. Deyir qırmızı xətt olan vaxtı sıfırı bassan, yəni zərbədən qaçsam. Avtomatik olaraq onlara tor atmış olursan. На Михо, а, Михо, чей, по испандрин. А, Гердес, автоматик. Мы это обсуждали. Человек-паук не поможет тебе поступить в колледж. Я с ним поговорю, обещаю. Мне пора. Ага, не дейр бурда. Диан, я дамнан сыхыб, она сабилир да буну хырымси адам олдуғыну, я йох. Bir dənə uşaqlar, bilənlər varsa, rəylərdə yazarsınız. Yəni mən xatırlamıram tam ki, bu anası bilirdi bunu yoxsa yox. Bilirdim bir dənə atası ölüb. Anasını amma bilmirəm. Sonradan deyəsən sonda bilir. Biraz fərqlidir elə belə bu musiqidən. Oy, bula. Bu nə də? A, L. Qəşək. Belə şey yox idi əvvəl. Digit. Amıq. Aha. Qaqaşı Miles-ı, yəni fizika dərsindən çıxartdıq axı. İndi o fizika söhbətləri eləyir burada ki, belə fizika dərsi mənə daha ləzzət eləyir.
Al. Ben burada... Ah burada... Aa dayan, bundan bunda da var. Gözlüğün saçtım bir anda, ona göre zerben kaçtım. Bu da belə. Deməli biz siz nəyə başa düşmədim? Bu dəqiqə şeyə başa düşməmişəm. Hansı bacarıq, hansı güc kimdə var, kimdə yox. Belə başa düşdüm ki, alətlər hər ikisində var. Prosta ikisinin də biraz gücləri fərqlənir. Məsəl üçün bunda L1-də pari var, yəqin o birisində də var. Bu güllə atır. Aha, всё deyir. Proqram yeniləndi, yoxla. Aha. Ooo, zor. Aha, get. Okey, tulan. Ganki, halal olsun sənə. Oğulsan, Ganki. Proqram daha yaxşı olub. Aha, deyir bu müraciətlərə cavab verək və çıxıq rədd olaq məktəbə yenidən. Müəllim tələbə ikisi də işləyirlər. Aha, yanğın. Bu nəsə yeni bir şeydir. Aha. Hörümcək adam, kömək elə bizi. Ya bu nədir o da? Aha. Dayan, gözlə nə almalıyam burada? Nəsə var başqa? Ay, pso. Pso qutardı, getdiyiz. Aa, bu kristal, bu nə gəzir burada? Qum adamın kristallarındandır. Biraz qopart apar evə. Bu nə də? Oy, oy, oy. Ooo. Ooo. O. Miles, MJ-dir. Vəziyyət nətərdir? Deyəsən Marko ilə yenə dalaşıram. Aha, deyir ki, mənim yanımdadır. Aa, deyən. Biz amıxı tutmuşduq axı. Bu burada nə gəzir? Bu da Miles onu deyir. Deyir ki, mənim yanımdadır bu dəqiqə. Aparırlar onu polislər, amma... O. O, ən sevdiyim zərbəsi budur Miles'ın. Aa, kristal oxşar bir şey var deyir. Aha. Aha. И почему эти песочные чуваки бьют меня? Вероятно, это частицы его подсознания. Ага. Защищают то, что скрыто в кристалле. Но по идее, Bilirsiniz mənə nə xoş gəlir bu oyunda, bu təzə şeydə. Fikir verin, güclər hamısı ayrı-ayrı. Ya bir yerdə dolur amma ayrı-ayrı istifadə olunur. Deyəsən elə başa düşdüm. Deyəsən elə də. Yoxsa səhv başa düşdüm. Gözlüyüm də nə? Ну, Марко. За что так боролось твое подсознание? Aha. Qırdıq. Bu nədir belə? Nə var onun içində? Ay. Ay, indi yanımdasan və indi də yoxsan. Danışan kristal. Похоже, он хранит частичку его памяти. Aha. O getdi. A, всё, başa düşdüm. Marko'nun xatirələri şəhərə səpələnib, amıx. Amıx Marko'nun ona görə xatirələrini biz oradan-burdan yığmalıyıq şəhərdən. Fikir verirsinizsə, bu ərazidə 4 dənədir. Amma niyəsə nöqtələr görünmür, deyən başa düşmədim. Onlar bunu gizlədiblər təzə xəritədə bunu. Deməli, burdan nə eləyə bilirik? Bu nədə aça bilirik? Hə, resursumuz çatmır. Detal lazımdır. Bundan varımızdır, o birisindən də varımızdır. Bacarıqlardan da bir dənə bacarıq. Neçə dənə xalımız var, gözlə. Yox, gözlə. Deyəsən, bunda olmalıdır xal. Yox, heç birində yox. Dələ bildim, qalxıb xal. Эй, возьмешь последний запрос? Там пассажир застрял в лимузине. Ага, лимузин да, адам. Окей. Bilirsiniz nə zor olar? Filmdəki kimi, limuzinin içindəki şeyin, Miles'in girmək istədiyi universitetin direktoru olsa, onda başa zor olar. Aha.
И если ты поможешь мне поступить, то потом вечно будешь мне вспоминать. Все, başa düştüm. Bu üniversitete girmeye çalışırdı. Dediğim mesele. Keçen bölümde dediğim kimi. Miles bu dəqiq üniversitete giren yaşıdır. Ona göre üniversitete girmeye çalışır. Davay, gel gerek görür. Burada kimdir? Hey! Не подходите к лимузину! Эй, yakın durmayın limuzina. Это паук, бей его! Ben de böyle havada. Hop. Geçek. Ha, ara uçtu namık. Hop, bu da böyle. Hop, hop, hop. Eyni anda biri, eyni anda biri, eyni anda biri. O, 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 o. Silahlılar ağıllıdır. İndi yadıma düştü. Al, amık. Dang elədi. Hop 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 hop. Bunda bir elə. Qəşəy. Action action. Hazə bit action. Tak. Çıxar görüm. Haqqı prikol olar deyərəm sizə. Şey olsa, direktor olsa. Ala. James ona Jameson. Şey de bu polis hörümçəyi həmişə pisləyən, söyən hörümçəyə. Ən ola birini şəkilimizi çəkin belə. Özündən gedib. Не терпится узнать. Сейчас только запечатаю гидрант. Мистер Джейсон, я человек-паук. Вы как? Я захожу. Привет, паук. Смотри. Хорошо, тебя yanımızda da bak. Человек паук. Джона, gözümün ışığı der. Yaxşısan? Köməkləyin, məni oğurlayırlar. Nə, mən kömək eləyirəm. Şəkilini çəkin onun. Siz həm şəkil kimi. Amma həkimlərə zada kobudluq eləməyin. Xoşuma gəlir bu oyun get-gedə. Mən açığı desəm Marvel oyunlarının fanatı deyiləm. Spider-Man 1-lə 2-ni ona görə keçdim ki, Magdai bütün qulaqlarımı deşdi ki, zor oyundu, zor oyundu. Oyna görsəm sən nə döyüş sistemi var ha falan zırtıpırdı. Razıyam, qəbul edirəm. Maraqlı idi döyüş sistemi, amma belə özü özlüyündə döyüş sistemi məni tək zəbt eləmir. Amma belə action səhnələri, boss döyüşləri həqiqətən çox super idi. Plus da ki, Marvel'da gördüyümüz hekayədən biraz fərqlidir. Plus da ki, buradakı yumor vabşədə yəni. İngiliz dilində yumor onsuz da zor idi. Rus dilində də tərcüm eləmələr vabşə superdi. Onlar, onlar da qəbul olun. Hə, yaxşı, nənə, yaxşı, qırıl. Ok. Hara gedirəm? Hara sürürlər məni? Amıq. Başı dəyib, ona görə. Aha. Xəttə qalmaz. Mr. Parker, siz haradasınız? Direktor Evans. Peter Parker. Простите, случилось ЧП. Я скоро буду, обещаю. Если я не увижу вас через 10 секунд, я... О, нет. Связь... Плохо. O şəbəkə bu tərzə bir şey elədi. Direktor əsəbləşib heç bir Parker yerində tapmayıb deyəm. Ona görə uşaqlar gəldilər. Где мистер Сумида? Мистер Сумида ardadır. Только ушёл. İncənəz getdi. Deyir onu otpusk gözləyir. Tətil. Amma mənim şəkillərimdən birini aldı gedən məşhurəmsin əvvəl. Ona görə deyir, düşünür ki, mən şan şöhrət gözləyir məni. Ha, sən olmadığın müddətcə mən öyrəndim ki, rent proqramına götürüblər məni. Rent nədir? Ha, full stipendiya. Ha, bugün hamının böyük günüdür. Heyf, mən qaçıtdım. Ayda, baxa bilmərəm. Не смотреть не могу. А бахмя да бельмерам. Смотрите, кто соизволил явиться. Я знаю, что вы могли. Паша, вчерам сиз не düşünə bilərsiz, düşünmək. Mən çox-çox pisəm. Bilirəm. Çox gülməlidir. Mən istəmirdim belə olsun. Heç ağ olmayacaq. Məndən kifayətdir bu qədər. Yo, qulaq asmıram.
Siz uşaqları qorumalısınız. Atmamalısınız. Siz işdən atıldınız. Amıq, denən ki Spider-Man'ım da, amıq. Hə, pox vəziyyət, Miles. Mən təsəvvür edə bilmirəm. İşlə qəhrəmanlığı bir yerdə eləmək necə olar? Amma məncə sən özün çıxararsan, baş çıxararsan yəni. Deyəm, bu qız da bilir. Kar qız deyəsən bunu istədiyidir, sevgilidir. Sevgilisi deyil, qızdan xoşu gəlir. Buna da palit eləməməlidirlər, amma dəstək olmalıdır da, yəni, ayda, heyf. Mən Spider-Man yerində olsaydım, direktorun evinə gələrdim gecə. Pis bir şeylər üçün yox da. Gələrdim gecə, maskanı çıxardadım, deyədim, it qızı it. Bax, buna görə dərsən qasmışdım. Qaytar mən işə. Pis müəllim deyildin, deyir. CV yazım o. Предлагают присылать свои фотографии. Я сам вчера отправил. Платят немного, но платят. Это газета Робби Робертсона. Мы раньше работали в Бьюгл. Думаю, я знаю, что вам понравится. Спасибо. Не за что. Aha. Şey söhbətidir. Deyir ki, pul qazanmaq söhbətidir. Miles deyir ki, mən arada öz şəkillərimi çəkib falan yerə göndərirəm. OnlyFans amma qəzetdə. Deyirsən də elə edə bilərsən. Az da olsa deyirlər, amma deyirlər. Aha. Robby deyirdi, mənə şəhəri göstərməyin, mənə New York'u göstərin. Aha, bilmirəm, dayanaq almaq lazımdır. Oh, bura getməliyəm. Ah, okey. Bacarıqlar, 3, nə 3? Hə, 3-cü səviyyəyəm, onu deyir. Bu nədir? Gəl belə eləyək, gəl hər ikisini qaldıran bir şey eləyək, hər ikisinin səviyyəsini artıran. Mən bunların ayrı-ayrılıqda istəmirəm, birinə güc verim, sonra o birisini eşəliyim. Birinə güc verəyim, sonra o birisini zəif tutum, sonra o birisini qaldırım. Hazır xal verirsə, ortaq xal verirsə, ortaq da səviyyəni qaldırım bəzi şeyləri. Mən baxaq görə nə eləmək lazımdır. Bu... Aha, bu zor söhbətdir. Bu daha zor söhbətdir. Bu... Bu lab zor söhbətdir. Bu vabşə zor söhbətdir. Ayda, hamısı zor söhbətdir. Okey. Detalları tapmaq üçün R3. Aha, uzaqda nəsə gördüm orada, fikir verim, qum. Nədir o? Məncə ona getməsəm siz məni söyərsiniz. Gəlim dənə gedək o tərəfə. Orada qumdur. Dayan. Pox kimi dəymişdin gözdə. Arada belə gizli şeylər olur, tam məsafəni ölçə bilmirəm. Aha. Amıxın xatirələri. Prosta qavaqda da şey var. Zərbə deyim nədir? Döyüş. Aha. Deməli, standartdır proses. Gəlirəm kristalın yanına. Avtomatik olaraq. Ha, deməli, mənə göstərilən hər şey ikisinə də aiddir. Aha, başa düşdüm. Axı, müəllim tələbədir ikisi də. Deyir, hər yer qumdur. Ayaqqabın içində. Əlcəklərin içində. Bu da belə. Hop. Bu da belə. Bu da belə. Hop, hop, hop. Bir dənə qaldamıq, hə? Bax, ən sevdiyim zərbə budur, bax. Havaya heç nə olmayan yerə bir dənə şey atır, tor atır. Aha, göt görüm nə deyir. Qır görüm. Kimiyə, kimsə bizi izləyir. Bundan sən narahat olma. Mənə bırax bunu. Marko elə bilirdi ki, onun arxasıca izləyirlər onu. Qabaqda şey var, bir fikir verin, qırmızı üçbucaq. Gəlin, əsas missiyaya getməmişdən əvvə bir dənə onu da eləyək. Mən çox oyun oynayan vaxtı, mənə ən çox gələn rəylərdən biri odur ki, yan missiyaları çox keçirəm. Əsas sujet xətti qalır. O! Miles'dan bir yerdə dalaşırıq. Qəşək! Bu zor söhbətdir, bax. Bu zor söhbətdir, sağ. Bax, bu konkret. Bir dənə də profist eləsəz, bax, bir şey ürəksiz.
Ну что ж, наконец-то будет повод собрать паукомобиль. Скажу друзьям, не поверят. Ой, можно селфи с тобой? А, гель, селфи ле мейсен, олар. Гель. Гель, дай ле селфи не ле. Ele de self namıq. Zündura bax. Eləmə. Hə, o zor idi. Fikir verdi, sizlə profist vurmaq istədi. Sonra şapalaq özləri gəl uzaqlaşaq. Kiçik Odessa. Okey. Odessa bizim bildiyimiz Ukraynadakı Odessa-nı nəzərdə tutur. Yoxsa nəsə özəl bir şey var burada. Aha, bu nədir belə? Mənə New York-u göstər. Bu nədirsə zor söhbət. New York'un həyatını çəkmək lazım lazımdır. Gəl kameranı. Aha, L2. Aha, zor. Şəkili göndər və... Oh, Pete. Aa, necəsən oğlum? Salam, Robbie. Sorry, daha üzürü say, belə qəfildən zəng elədim. Amma foto göndərdim sənə qəşək. Aa, nə zordur. Aa, basarıq. Mən görüşə getməliyəm, amma yenə şəkillərin olsa New York'un ürəyindən. Göndər gəlsin. Sənə eşitməyə şad oldum. Ha, sağ ol, Robbie. Orada oğlum o mənada deyil, oğlum, ata oğul mənası sifətindən söz getmir. Bu nədir belə? Aha, deməli rayonu keçmə səviyyəsi var, okey. 14 dənə rayonu var şəhərin və 3 səviyyə hədiyə var. Sürətli keçidi açmaq üçün, amıqlara bax, dəyişiblər bunu. Sürətli keçidi açmaq üçün gərək rayonu fikir versiniz, orada keçim yarıya qədər. Yəni bir neçə dənə miss edim o rayonda. Məsələn, bu biridir, məsələn, bu biridir. Ona görə belə eləyək. Belə eləyək, gedib də şəkil çəkək. Marko'ya göndərə bizə pul versin. Yani burada nəyi çəkim mən? Aha. Başqa nəsə var idi elə bil burdan. A, bu deyəsən sürətlənmək üçün yerdir. A, nəsə tapdım. Nəysə, yaxşı, gözləyər o. Orada nəsə üç bucaq var. Malisi yəqin dalaşır yenə kimlənsə. Qaçdıq, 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 qaçdıq. A, a! La, gözlə! Sən mənim döyüşümə girdin deyir, yoxsa sən, mən sənim. Ay, da! Nəysə. Qəşək. Gəlin belə deyək də, bu oyun həqiqətən üzə bəyənməyə başlayıram. Nələrə görə bəyənməyə başlayıram? Amma məsəl üçün... Hop. Nəyə görə bəyənməyə başlayıram? Bir, yumoruna görə. İki, action-a görə. Üç, action olsa da hamısında belə qəşəng idi. Üç, bu Miles-dan bir yerdə döyüşməyə görə. No. Miles nə olub belin ağrıdı deyəsən? Damarım qaçdı zaten. Ha, ona gülmək də la ibnə ibnə. No, v sledeyushchiy raz. Pitsa s menya. Temaya bax da. Şeydi, tak aşağıda deyəsən şəkil çəkmə yerdi. Ha? Ha. Ya vsegda mogu zaskochit' v nash magazin, gde yest' kondisioner razdaj. A, pişiklər. Pişiklər, yadınızdadır, bir dənə missiya vardı. Ay, siz kanalda görməmisiniz. Bir dənə köynə Spider-Man-lərdə, bilmirəm hansında, Morales yoxsa Peter Parker-də olanda şey var idi. Bir dənə missiya var idi, sarı bir dənə pişiyi xilas edirdi, sonra pişiyi üçün... Sonra Spider-Man üçün bir dənə kostüm açılır, belində pişiklə, sumkada pişiyi olur. Çox şirin kostümdür, ən sevdiyim kostüm də odur. Aha, bu da belə. Nədir? Elektron qutu görürəm orada. Bu da belə. Biz elə belə harasa getməli idi, yadımdan çıxdı. Hop, tak, belə.
Nəysə, çalışacağım bu yan missiyaları videodan kənara eləyim. Yəni videoda eləmiyim də. İstəsəz videoda eləyə bilərəm. Prosto yəni fikirləşin ki 1 saatlik video gerek 2 saat olsun. Aha, əlavə tapşırıqlar idi. Ha, bu da belə. Всё, qurtardı. Bu da belə. Kimsə qaldı? Yox. 80 detal. Bu nədir mənə nə verəcək bu? Lootboxun içindən nə çıxacaq? Aha, səviyyəm də artdı. Davay. Qaldırdamıq, hə. Aha. Okay. Deyəm, iki dənə xalım var, J. Yəni bunu, bunu yarada bilərəm. Yaradaq bunu. Mən birinci yaratmağın tərəfdarıyam, sonra baxarıq da buna. Ah, şu, bunu qaldırmaq da olur. Daha sürətli şəkildə işləsin. Okey, əla. Bu nədir? Neçə xalımız var? Bir dənə xalımız var. Yenə o pişə gedək. Bu 5 nədir? Hə, 5 şey deməkdir. Bu nədir? Bu bizim qadjetləri daha tez-tez doldurmağımıza imkan verir. Ona görə birinci onu götürəm. Deyəm, missiyamız haradadır bizim? Biz ara getməliydik. Missiya yoxdur. Verməyib missiya. Hələ ki yoxdur. Deməli, prosto şəhərdə fırlamalıyam hələ ki. Boşa düşdüm. Deyəm, deyəsən nəyəsə gücüm çatır, hə? Yoxsa yox, heç nədə çatmır. Yalandan prosto iş bucaq bildirik. Bu nədir, raqatka? A, parkdakı kostyum. Hanı kostyum? Haradan götürün parkı? Yox, parkdakı kostyum hanı? Deyir, parkdan kostyumu götür. Deyəm, bu nədir bəs? Bunu götürdüm axı. Sağ olub, yaxşısan? Brat, yaxşısan? Tak, buglar var, buglar var, buglar... Buglar var. Deyin, gözlüyün görüm. Kostyumu mən aradan götürüm, başa düşmədim. Yuxardan. O nəydi orada havada uçdu. Nəsə oyunda buglar çoxdur. Bu oyundan gözləmədiyim bir şeydi. Bu oyunda aslında buglar həmişə az olurdu. Bu məsələn mən kostyumu aradan bilim hardadır. Deyir kostyumu götür. Kostyum dediyi nədir yəni? Kostyumu hardan götürüm? A, qumun içində. Qumun içində. Qum hardadır bəs? A, buranın demir deyə bu. Tak, başa düşmədim. Deyir, qumun içindən kostyumu götür. Amma demir hardadır. Orada da raqatka işarəsi var. Raqatka da kostyum deyil, məlum məsələ. Nəysə. Nəysə, nəysə. Bəlkə baqa düşmüşük, bilmirəm. Gedir dənə ora tez bazar. O! Qəşək! Üzməyi öyrənib Spider-Man. Ab, so, indi gördünüz nöqtə yarandı. Gəl ona da bir dənə o kristalı oradan götürək. Sonra da gedin nöqtəyə. Sonra da bölümü bitirək. Hə, dayan! Alışmamışam bu üç bucaq söhbətinə. O qədər zarafat var beynimdə, bilmirəm hansını götürüm. Seçim, istifadə edeyim. Bəlkə razılaşaq. Ha, dayan, dayan, gözlə. Arada unutdum hansı düyməni basmaq lazımdır. Bu belə. Bu oyunda ən sevdiyim şey, bu düşmənləri kırışadan aşağı atmaq. Çünki onları öldürməklə yaxşı yoludur. Hop, hop. Dayan, qaçdım axı. A, L1 yadımdan çıxır mənim həmişə. Pari eləməyi əlavə ediblər. Bilmirəm, əvvəlkində vardı ya, yox. Burada nə var deyək, qulaq asaq görək.
Возможно, у меня паранойя. Olabilir, məndə paranoya var. Amma hara getsəm onları görürəm. İşdə, mağazində, parkda. Onlar bizi təqib eləyir. Var, Marko'nun çoxlu düşmənlər var. Bəlkə onu tapıblar sətəki. Dayan, silah satışı falan mən fırlamıram, hərrəmirəm. Mən gedirəm kostüm götürməyə. Çünki paltarıma qum dolub. Qətliyamın qarşısını sonra alaram. Aha, mənə nəsə verdi. Nadir detal verdi 2 dənə. Hop, buradan belə çıx. Hop, hop, hop. Buradan qalxdıq belə. Hop. Dayan, dayan, dayan. Hələ ki effektiv idarə eləməyi öyrənməmişəm. Götür görüm kostümü. İndi deyəcə ikinci kostüm açıldı. Hə, yoxsa eynisidir, yoxsa? Hə, dediyim kimi, dedi, təzə kostüm çıxacaq. Aha, şəhər jetonu götürmüşsünüz. Jetonları paltar düzəltmək üçün istifadə edə bilərsiniz. Deməli, bunun üçün yeni stil yoxlamağa cəhd edin. Aha, bası saxlayaq. Hoppa! APS-in yemiş hörümçəy adam stilini açdıq. Deməli, bu oyunda əlavə ediblər eyni kostümün fərqli rənglərini, stillərini, yəni tərzlərini dəyişməyə əlavə ediblər. Tərzlər belə başa düşdüm ki, alternativ rənglərdir sadəcə olaraq. Mənə bu daha çox xoş gəldi. İkinci, o, göy olan daha çox Kapitan Amerikan stilini oxşuyur. Okey, əlavə bunları da veribdir. Bu hansıdır? Klasik. Klasik kostüm, hə. Bu klasikdir, bu yaxşılaşdırılmış. Bu Bagrova 3, bu da yaxşılaşdırılmış. Bu yaxşılaşdırılmış 2.0-dır, bu yaxşılaşdırılmış 1.0-dır. 1.0 niyə inirəm açıb? Gözlə. Miles açıb, baxım görürüm, Miles'da nə var? O. O! Miles'a da göy kostüm düzəldə bilərəm. O! Bu daha zordur hələ ki. Amma bu da zordur da. Yəni, qəbul eləyək ki, bu da möhtəşəmdir. Bu nədir? Trek kostümü. Klasik kostüm. Bu da yaxşılaşdırılmış kostüm. Ağ versiyası da var. Rasistlər üçün. Bir də bu. Aha. Çox zor görünür. Çox zor görünür. Amma Peter'da bunu oxşarı yoxdur deyə. İkisini də eyni götürmək istəyirəm. Onda da robot oxşar bir şey olsaydı. Okey, burada nəsə yaxşılaşdıra bilərəm? Yox. Burada da deməli, hələ ki heç nəyim yoxdur. Bunu açıbdır, hələ ki deyir. Vso, bir dənə də mükafat aldım, əla. Привет, MJ. Salam, MJ. Gəlirəm veş atmağa sənin yanına. Arxa qapı açıqdı. Hə, bilmirəm. Tələsi çıxmışam, gəl yerində görüşək. Miles-dan yaxşı çatdınız. Aha, aha. Вот так первый день. А, birinci günə bax. Ümid edirəm sabah sakitlik olar. А, heç şübhə eləmirəm. А, görüşərik. MJ-yə demədi ki, məni işdən atıblar. Сказать своей девушке, что тебя. Deyir, işdən qovulmadan daha pis nə ola bilər? Öz sevgilinə işdən qovulmuşam demək. А, bu qəşəng mənzərəli New York mənzərəsində deyəcəydim. Belə qəşəng New York görüşündəmi deyim, peyzajında bu bölümü burada bitirirəm. Video like atmağı unutmayın, rəy yazmağı unutmayın, dəstək olmağı unutmayın. İşdir, arada kofi almaq istəsəz, dəstək olmaq istəsəz, videonun altında link də var kofi almaq üçün. Kofi al platformasıdır, girirsiniz istədiyiniz şəkildə iyanə eləyə bilirsiniz. Sonra pulu mən buradan çəkib özümə kofi ala bilirəm. Amma ondan əvvəl ən əsas video like atmağı, rəy yazmağı, videonu paylaşmağı unutmayın. Sağ olun, növbəti videolarda görüşənədək.